Salam əziz şagizlər. Bildiyiniz kimi bu gün, yəni 12 mart 2023-cü ildə Dövlət İmtahan Mərkəzi yeni buraxılış imtahanını keçirdi və mən eee bu buraxılış imtahanı riyaziyyat fənnindən rəsmi olan test tapşırıqlarının izahını sizin üçün təqdim edəcəm. Hər birinizə uğurlar arzu edirəm. İlk öncə sizi sevindirmək istəyirəm ki, suallar orta səviyyədə və yəhətdəki asan test tapşırıqlarıdır. Diqqətlə baxın, görəcəksiniz ki planın hər birini yaza bilərsiniz. Uğurlar. Demə, birinci test tapşırığı belədir. Betonuz 25 sm, katetlərdən biri 15 sm olan düzbucaqlı üçənin o biri katetini tapın. Yəni bu test tapşırığını həmişə dərslərdə də deyirik ki, əslində hər bir şagird bunu şifahi yazmalıdır. İbetonuz 25, katetlərdən biri 15sə, digəri 20-dir. Çünki, eee, Pifaqor teoreminə görə kəssetlərinin kvadratları cəmi bərabər olmalıdır. Pitagor teoresi, yəni 15-in kvadratı + 20-nin kvadratı = 25-in kvadratı, yəni 625 = 625. Və yatdı, başqa dildə biz buna feqor helətləri də deyirik bəzən. Üstü tənliklərə aid test tapşırığıdır bu da. Əslində işte, çətin olmayan test tapşırığıdır. x - 3 3-ü burada yazırıq 3^0 kimi. Əsaslar eyni olduğundan üstləri bərabərləşdiririk. = 0. Buradan da x = 3. Tənliyi həll edilməsi tələb olunurdu. Yenə ədədi silsiləyə aid, çox da çətin olmayan test tapşırığıdır. Ədədi sizə 3-cü hədd verilib və silsilə fərqi 1-ci həddin tapılması tələb olunur. Əvvəlcə n-ci həd düsturunu yazaq ədədi silsilə üçün. Sonra bunu 3-cü hədə tətbiq eləsək, a3 = a1 + 2d olar. a3 56, a1-in tapılması tələb olunur. d 9 verilib. a1 = 56 - 18 16-dan 8, 8-dən 4-dən də 1 38 demək a1 o 8-ə bərabərdir. Çevrə mövzusuna aid yenə yəni, asan test tapşırığı. E, çevrənin radiusu verilib, diametri tapılınır. Bilirsiniz ki, diametr radiusun 2 mislidir. Bərabərdir 2 * 5, yəni 10 sm olacaq bu test tapşırığın cavabı. Fəzada düz xətt müstəvi növsünə aid test tapşırığı. A nöqtəsindən alfa e, müstəvisinə, bu bizim alfa müstəvimizdir. AB perpendikulyarı, onda həmin müstəvidə olan üstənən düz xəttə və ya parçaya perpendikulyar olacaq. AC və AD mailləri çəkilib. ACB, yəni bu bucaq 30 dərəcə. AC 16, BD 6 olarsa AD-nin tapılması tələb olunur. Əvvəlcə ABC düzbucaqlı üçəhə baxsak, görərik ki, hipotenuz 16 və iki bucaqlardan biri 30 dərəcə verilib. Biz də bilməliyik ki, düzbucaqlı üçaqda 30 dərəcə bucaq qarşısındakı katet ipotenuzun yarısına bərabər. Yəni bizim test tapşırığımızda AB 16-nın yarısına, yəni 8-ə bərabərdir. İndi biz ABD düzbucaqlı üçaqına baxsaq, katetlər 6 və 8 isə, yəni şifahi olaraq bunun 10 olduğunu yaza bilərik və ya deyək ki, Fəqor teoremini tətbiq edəsək, a² + b² bizdə hipotenuz Test tapşırığımızda AD-yə bərabərdir. Kök altında A kvadrat, yəni 8-in kvadrat + BD-nin kvadrat, yəni 6-nın kvadratı. Bu da 64 + 36 = 100. Oradan da 10. Bu test tapşırığının cavabıdır, deməli 10-a bərabər olacaq. 66 nömrəli test kompleks ədədlərə aiddir. Verilən kompleks ədədin cəbli şəkildə yazılması tələb olunur. Müxtəlif üsullarla eləyə bilərik. Bunun üsullardan biri ortaq məxrəcə gətirməsidir. Və ya hər birin ayrı-ayrı artıq qoşmasına da bura bilərik məxrəcin, çünki bölmə qoşmasına vurmaya gətirilir kompleks ədədlərindən bilirsiniz. Amma mən bunu uşaqların sevdiyi üsul, yəni ortaq məxrəcə gətirməklə eləyəcəm. 2 üste gel i burusun 2 çıxılsın i Bunun üçün tamamlayıcı vurğu 2 çıxılsın i dir. Onda 2 çıxılsın i-nin kvadrat kimi yaza bilərik. İkinci kəsr üçün tamamlayıcı vurğu 2 üste gel i idi. Bu 2-yə vuranda 2 üste gel i-nin kvadrat kimi yaza bilərik. Bərabərdir. Məxrəc a kvadratı çıxılsın b kvadratı müxtəsar modüsün açılışıdır. 2-nin kvadratı 4 - i-nin kvadratı. Surətdə isə yenə e, fərqin kvadratı, cəmin kvadratı, e, müxtasar formula müraciət edirik. 2-nin kvadratı 4 - 4i + i kvadratı. Biraz diqqətli olmaq lazımdır. Mən də tez e, izahat vermək üçün, yəni videonu hazırlayıb sizin istifadəyinizə vermək üçün bu sabah İmtahana gedən şagirdlər var və ya bu imtahandan çıxan şagirdlər çox həyəcanla gözləyir cavabların düzgün yazılıb yazılmadığını. Ona görə bəzi xırda səhvlər ola bilər. Üzrli hesab edin. Məxrəc e-nin kvadratının -1 olduğunu bilirsiniz. Onda məxrəc 4^1-ə gəl, gələr, yəni məxrəc 1-dir. Burda isə 4 4 16 -4i, +4i bunlar bir-birinə paralel oxşar ifadələr kimi i-nin kvadratı -1, burada i-nin kvadratı -1 olar 2 bərabərdir e, 5-dən 14 Cəbri şəkildə göstərməsi tələb olunurdu. Bir də baxaq görək burada yanlışlıq yol vermədik ki Burda 4-ü 4-ə vurmuşam, toplanma olmalı idi, 8. 4 ilə 1000 apardı, çıxılsın 2 bu dənə 5.6 və ya 1.12. Deyə bilərsiz ki, bu cəbri şəkildədimi? Z kompleks ədədi cəbri şəkildə a -cə + bi olmalıdı. Şəkli belədir daha doğrusu. Demə, burada xəyali hissə qalmadı. Onda 1.10-daki üstə 0i kimi də yaza bilər bu kompleks. Demə, bu sıfır həqiqi ədəddir. Növbəti test tapşırıq bərabərsizləri aiddir. Bəzi şagirdlər sağ tərəfi, yəni 2-ni 3x-dən iki 2-yə vurmaqla həll edib bu zaman bəzi həlləri əyisləsməsi və artıq götürməsi olar. Çünki məxrəcdə dəyişən varsa vurmaq, bölmək də narası biraz təhlükəlidir. Ona görə 2-ni sola keçirib ortaq məxrəcə gətirib intervallar üsulunu tətbiq etmək daha məqsədə uyğundur. 3x - 2 x^1 2-ni sola keçirsək -2 olur onda 3x - 2 olduqndan tamamlayıcı vurğu ilə yazılır. Məxrəc oldu kimi qalır. Surətdə E, menfi 2'ni 3x'a. 6x. Bu da x eləyər Menfi 5x. Menfi 2'nin menfi 4. Bu da müsbət 1. Olar 5. Bunu da biraz sadeleştirsek. 3x çıksın. 2. Adlaşmaya ehtiyac var idi mi? E, Rekableştirmeyek işi. Sadeleştirmeyek. Büyüktür. Beraber 0. Şimdi sıfırların və təyin olunmadığı nöqtələri tapaq. E, Kəsr nə zaman sıfıra bərabər olardı? Yalnız surət sıfıra bərabər olarsa. Ona görə də biz 5x + 5 = 0-dan x = 1 yazırıq. x 1 olanda surət sıfır olur. İkinci iş tan olunmadığı nöqtə məxrəcin sıfıra bərabər olduğu nöqtədir. Bu da 3/2. Bədədləri ədəd oxunda qeyd eləyək. Miqyas əhəmiyyətli deyil bilirsiniz. 3/2 daxil deyil, çünki məxrəc 0-a çəbilirs üstə 2-də. Amma 1 daxildir, çünki burada qeyri-ciddi bərabərsizlikdir. İntervalları ayıraraq hər intervalda işarəsini təyin edək. Burdan bir dənə ədəd götürək məsələn 0. 0 götürsək surət 5, məxrəc mənfi. Demə burda mənfidir. 3:2 1. Burdan, məsələn, e, 0,9 götürsək, 0,9 e surət e, olacaq. Deməli, müsbət, e, məxrəc də müsbət olacaq. Burda onda işarə müsbət, burada da mənfi. Sifahi e, yazmaq olmaz təbii ki, bu hasilə çevirsək ə e, parabolanın qolları aşağı yönəldiyindən isbiri x yarandır müsbət olur. Bəzən dərslərimizdə onu deyirik, şagirdlər şifahi yazmaqlar. Test sualının cavabı demək 3d2 1. Bizdən ən böyük qiymətini soruşur x-ın 1 daxil olduğundan ən böyük qiyməti 1-ə bərabərdir məlum test sualının. Hansı ədəd ən böyükdür sualı qoyulub burada. Əsaslar vahiddən böyükdür və qübətlər bərabər olduğundan əsası böyük olan böyükdür. Demə, burada əsası böyük olan D variantı. Növbəti test törəmə bəsnəətdi. Nöqtədə törəmə qiymətini hesablama çox asan test tapşırığıdır. 3x² + 5-in törəməsi. Bilirik ki, törəmədə Sabiti törəmə xaricinə çıxartmaq olar. Yəni 3x kvadratın törəməsini tapmaq üçün 3-ü törəmə xaricinə tuturuq. Yəni 5-in törəməsi, x kvadratın törəməsi x-dir, n-in törəməsi bilirsiz ki, n vurulsun x-də n-dən 1-dir. Həmin düsturu tətbiq eləsək 6x olar. 5-in törəməsi isə 0. f'(2) də bərabər 6 vurulsun 2 bərabərdir 12 olacaq. Növbəti test x toplus 3x minus 1 bərabər 0 tənliyinin köklərinin kvadratları cəmini soruşur. x1-in kvadratı üstəgən x2-nin kvadrat. Müxtəsər və düsturuna görə yaza bilərik bunu x1 + x2-nin kvadratı çıxılsın 2 x1 vurulsun x2 bərabərdir. Vət turminə görə köklərin cəmi x2-ci həddəmsalına, yəni -3-ə əslisə sərbəst addə bərabərdir 9 üstdə 2 test tapşırığın cavabı da 11 olacaq